İnsanda bir neçə şəxs yaşaya bilərmi? Şəxsiyyətin fərqli, bəzən bir-birinə zidd formalarının eyni insanda cəmlənməsi psixi pozuntu sayılırmı? 5 mart Beynəlxalq Dissosiativ Şəxsiyyət Pozuntusu günüdür. Bu münasibətlə Baku City Hospitalın psixiatrı Həlimə Qəmərlinskaya Səhiyyə TV-yə danışıb. Ümumiyyətlə, bizim üçün psixiatrlar üçün belə bir xəstəlik kimi yoxdur. Məsələn, biz deyirik şəxsiyyətin ikiləşməsi. Təbii ki, belə bir pozuntu yoxdur, amma sindrom olaraq bir neçə pozuntuların daxilindədir və ən tez-tez rast gələn bu dissosiativ şəxsiyyət pozuntusu çərçivəsində biz rast gəlirik. Həmin zaman nə olur? Həmin zaman bir şəxsiyyətin içində sanki bir neçə alter ego, yəni bir neçə şəxsiyyət yaşayır və bunun bir neçə dənə deməli əlamətləri mütləq olmalıdır. Yəni bir şəxsiyyət digər şəxsiyyətdən xəbərdar olmur, ümumiyyətlə yaddan çıxarır onun davranışını, eyni vəziyyətə fərqli reaksiyalar verir, həmin bu alter egolar, yəni eyni vəziyyətə düşəndə amma emosiyaları, qərar vermə qabiliyyəti fərqlidir. Psixiatr Həlimə Qəmərlinskaya bu kimi halların səbəblərini də açıqlayıb. Çox maraqlısı da odur ki, həmin zamanda eyni şəxsiyyətin daxilində sanki bir neçə insan, məsələn, fərqli ola bilər. Biri qeyri-yetkin ola bilər, biri kişi, biri qadın, biri hətta, məsələn, başqa bir millətə xas ola bilər. Yəni, bax, bu xüsusiyyətlərdir. Əsas səbəblər hələ də tam bəlli deyil, amma ən birinci biz deyirik ki, 9 yaşa qədər, 10 yaşa qədər psixo-emosional travmalar uşaq dövründə. Burada mütləq şiddət olmalıdır. Tez-tez bildirilir ki, bu fiziki şiddət olur, hətta seksual xarakterli daşır və həmin zaman psixika nə edir? Psixika sanki müdafiə mexanizmi yaradır. Ona görə baş verənlər sanki başqa bir şəxslə baş vermiş kimi olur. Mənlə deyil. Bax, bunun mexanizmi gətirib çıxarır dissosiativ şəxsiyyət pozuntusuna, hansın ki biz bugünkü gündə deyirik şəxsiyyətin ikiləşməsi. Həlimə Qəmərlinskaya bu xəstəliyin müalicəsi olduğunu bildirib.